Pandemiya dövründə ən çətin məsələlərdən biri təhsil idi. Həmin dövrdə vəziyyəti necə idarə etdiniz? Pandemiya şagirdlərimizə xeyli təsir etdi. Onlar ilk dəfə onlayn təhsillə tanış oldular. Xoşbəxtlikdən TESA bu müddəti uğurla keçə bildi. Amma həmin dövrdə çətinliklər də yaşadıq. Şagirdlər ənənəvi üsulla məktəbdə təhsillərini davam etdirməyə başlayanda, sosial olaraq geri qaldıqlarının şahidi olduq. Onlayn tədris müddətində interaktiv, bol müzakirəli dərslərdən məhrum olduqları üçün şagirdlər kommunikasiya problemi yaşayırdılar. İndi üz-üzə tədris prosesində onların dərslərdə interaktiv olmaqlarına, öz bilik və bacarıqlarını inkişaf etdirməklərinə, qarşılıqlı kommunikasiya qurmaqlarına diqqət edirik. Çünki pandemiya vaxtı dərslər onlayn olduğu üçün onlar bu kimi fəaliyyətlərdən uzaqlaşmışdılar. Bununla yanaşı biz yeni nələrisə öyrənməyi də bacardıq. Dərslərin onlayn keçirilməsi bəzi şagirdlərin inkişafına müsbət təsir göstərmişdi. Belə ki, onlar daha səylə çalışırdılar. Belə vəziyyət bizə yeni texnoloji biliklərə yiyələnmə imkanı verdi. Xüsusilə də müəllimlərimiz bundan faydalandılar. Texnoloji biliklər artıq gündəlik təcrübəmizin bir hissəsinə çevrilib. Pandemiya vaxtı şagirdlərimizin ən çox nəyə ehtiyacı olduğunu, hansı bacarıqları əldə etməli olduqlarını öyrənmək üçün şərait yarandı. Dərslərə onlayn formada qoşularkən onlara əsas nəyi öyrətməli olduğumuzu düşünür və o sahələrə fokuslanırdıq. Çünki onlayn qaydada hər şeyi öyrətmək mümkün deyildi. Qeyd etdiyim kimi vacib məsələlərə fokuslanmaq gələcək işlərimizi asanlaşdırdı. Şagirdlərə keyfiyyətli təhsil vermək üçün növbəti illərdə daha mühüm məsələlərə fokuslanmağı hədəfləmişik. Hesab edirik ki, onlar elə bacarıqlar əldə etməlidir ki, bu bacarıqlardan istənilən mühitdə faydalanmaq mümkün olsun.